Aprelin 5-də axşam şimal və qərb rayonlarından başlayaraq 8-i axşamədək hava şəraitinin arabir yağıntılı olacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən xəbər verilib. Ayrı-ayrı yerlərdə Qarabağ, Şərqi Zəngəzur, Balakən, Şəki, Quba Qusar, Mərkəzi Aran, Naxçıvan Muxtar Respublikası, Dağlıq Şirvan, Qazax, Gəncə, Lənkəran, Astara intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq rayonlarda qar yağacağı ehtimalı var. Böyük və kiçik Qafqazın bəzi çaylarında sululuğun artımı gözlənilir.